Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Arap dilinden silsile derslerimiz devam edir. Ve bugün biz birinci kitabın 9. dersini geçeceğiz. Bu derste ümumilikdə 3 əsas qramatik mövzu var. Bunlardan birincisi, birinci tərəfi isim, ikinci tərəfi sifət olan uzlaşan təyini söz birləşməsi olacaq. Uzlaşan təyini söz birləşməsi. İkinci, əl-ismul mavsul, yəni nisbi əvəzliklər. Üçüncüsü isə sonu ənu ilə bitən sifətlərin tənvin qəbul etməməsi. Buna toxunacaq. İlk növbədə birinci deməli, qramatik mövzumuzdan başlayaq. Və bu da birinci tərəfi ümumi isim olan, yəni isim olan, ikinci tərəfi isə sifət olan uzlaşan təyini söz birləşməsidir. Və gördüyümüz kimi yenə də mövzumuz söz birləşməsi mövzusudur. Və biz, mən deməli, bir daha xatırladıram ki, söz birləşməsi nə deməkdir? Söz birləşməsi iki və daha artıq müstəqil ismin, sözün qramatik və mənaca bir-birinə birləşməsidir. Bu, söz birləşməsinin tərifidir. Və söz birləşməsi ilə bir daha xatırladıram ki, söz birləşməsi ilə cümlənin fərqi ondan ibarətdir ki, söz birləşməsində fikir bitmir, amma cümlədə isə fikir tamamlanır və bitir və bu da söz birləşməsi ilə cümlənin əsas fərqidir. Və bundan əvvəl biz iki növ söz birləşməsi keçdik. Bunlardan birincisi, xatırlamaq üçün qeyd edirəm, deməli, sahib-mənsub söz birləşməsi idi və buna biz izafə deyirdik. İzafə və izafədə, deməli, birinci tərəf, deməli, mənsub tərəf adlanırdı, ikinci tərəf isə sahib tərəf adlanırdı və bunlar bir-birinə, məsələn, kitəbu Muhammedin birinci tərəfdə, yəni mənsub tərəfdə deməli, tənvin düşürdü, ikinci tərəfdə isə, sahib tərəfdə isə deməli, kəsrələşirdi, yəni cər olurdu. Və mənsub tərəfə deyirdilər mudaf, mudaf adlanırdı. Sahib tərəfisi adlanırdı mudafun iley adlanırdı. Bu, biz keçən dərslərimizin birində buna toxunduq, bu mövzuya və bunu öyrəndik. Və bu, Məhəmmədin kitabı kimi tərcümə olunurdu. Yəni, mənsub tərəf ı, i, u, ü mənsubiyyət şəkilsini qəbul edirdi. Sahib tərəfisə ın, in, un, ün yəli hal şəkilsini qəbul edirdi. Və bu barədə biz keçdik artıq. Sonra biz ikinci mövzumuz, deməli, birinci tərəfi işarə əvəzliyi olan və digər tərəf isə ümumi isim olan, deməli, uzlaşan təyini söz birləşməsi keçdik. Və məsələn, həzəl kitəbu keçdik. Həzəl kitəbu. Bu kitab. Bu kitab söz birləşməsini keçdik və bu növ söz birləşməsində, yəni birinci tərəfi işarə əvəzliyi olan, ikinci tərəfi isə ümumi isim olan söz birləşməsində biz bildik ki, deməli, isim, ümumi isim söz işarə əvəzliyindən sonra gəlir, yəni əl artikılı qəbul edir bu növ söz birləşməsində və onunla, deməli, halda, cinsdə və deməli, kəmiyyətdə uzlaşır. Və ona görə də bu səbəbdən də bu növ söz birləşməsinə uzlaşan təyini söz birləşməsi deyilirdi. Və bugün biz isə, bugünkü mövzumuzda biz başqa bir, deməli, təyini söz birləşməsinə birinci tərəfi ümumi isim olan, ikinci tərəfi isə sifət olan uzlaşan təyini söz birləşməsini keçəcəyik. Bu söz birləşməsi necə, nədir və Azərbaycan dilində necə tərcümə olunur? Məsələn, bir-iki misal yazım Azərbaycan dilində. Məsələn,
Böyük ev. Böyük ev. Yeni kitab. Yeni kitab. Çalışqan tələbə. Çalışqan və s. Bu cür söz birləşmələrinə, bu cür söz birləşmələrinin düzəlməsini öyrənəcək. Və burada gördüyümüz kimi bir tərəf ümumi isimdir. Kitab, ev, kitab, tələbə. Digər tərəf isə deməli sifətdir. Sifətdən ibarətdir. İndi isə öyrənək ərəb dilində. Ərəb dilində bu cür söz birləşməsi nə cür düzəlir? Əsas mövzumuz budur. Birinci bunu qeyd edim ki, qayda belədir ki, bizdə ərəb dilində deməli bir tərəfi sifət olan söz birləşməsi, təyini söz birləşməsində biz burada fikir versək, Azərbaycan dilində sifət ümumi isimdən əvvəl gəlir. Böyük ev, yeni kitab, çalışqan tələbə. Bu sifətdir. Bu isə ümumi isimdir. Amma ərəb dilində isə, ərəb dilində sifət, yəni bu cür söz birləşməsində sifət ümumi isimdən deməli sonra gəlir. Yəni burada bu Azərbaycan dilində sifət birinci gəlir, sonra ümumi isim gəlir. Amma ərəb dilində isə birinci deməli ümumi isim gəlir, sonra sifət gəlir. Və sifət ümumi isimdən sonra gəlir və onunla dörd şeydə uzlaşır. Birincisi halda, ikincisi cinsdə, üçüncüsü kəmiyyətdə, daha doğrusu kəmiyyəti axıra saxlayaq, dördüncüsü müəyyən, üçüncüsü müəyyənlik və qeyri-müəyyənlikdə və müəyyənlik və qeyri-müəyyənlikdə müəyyənlik və qeyri-müəyyənlikdə dördüncüsü isə deməli kəmiyyətdə. Bir daha təkrar edirəm. Deməli, Azərbaycan dilində sifət ümumi isimdən əvvəl gəlir, amma ərəb dilində isə deməli bir tərəfi sifət olan təyini söz birləşməsində sifət ümumi isimdən sonra gəlir və buna misal yazacağım indi və onunla dörd şeydə uzlaşır. Bu da nədədir? Halda, cinsdə, müəyyənlik və qeyri-müəyyənlikdə, dördüncüsü isə kəmiyyətdə. İndi isə biz bir misal yazaq. Məsələn, Əl-kitabu aləl-məktəbi. Kitab yazı stolunun üzərindədir. Və biz indi, məsələn, bu kitaba cədidun sifətin versək, cədidun sifətini versək, biz bu cədidun sifətini deməli, bu kitabla həm halda, həm cinsdə, həm müəyyəni qeyri-müəyyənlikdir, həm də kəmiyyətdə uzlaşdırmalıyıq. İlk növbədə gəlin baxaq. Əl-kitabu sözü əl-artiklı, yəni müəyyənlikdə olduğuna görə əl-cədidu sözü də əl-artiklı qəbul edəcək. Gəlin bunu qırmızı ilə yazaq ki, daha aydın olsun. İlk növbədə əl-cədidu sözü əl-artiklı qəbul edəcək. Sonra fikir versək, əl-kitabu sözünün, kitabu sözü deməli rafdadır, yəni dammadır. Ona görə də əl-cədidu da damma olacaq. Sonra fikir versək ki, əl-kitabu sözü müzəkkər kişi cinsindədir və ona görə də əl-cədidu sözü də deməli, müzəkkər olacaq. Və həmçində kəmiyyət də kitabu təkdə olduğuna görə və əl-cədidu da deməli, təkdədir. Və bunu da biz deməli, cədidu sözünü kitabu sözünə bu dörd deməli, kateqoriyaların hamısında
uzlaşdırdıq və nəticədə deməli kitab sözün tərcüməsi yeni kitab və tərcümə olanda əks tərəfdən tərcümə başlanacaq, çünki bizdə Azərbaycan dilində sifət birinci gəlir. Yeni kitab stolun üzərindədir. İndi isə məsələn biz götürək, tutaq ki əl-məktəbu sözünə kəbirun sifətini vermək istəyirəm. Məsələn mən tutaq ki kəbirun sözünü sifətini vermək istəyirəm məktəbə və demək istəyirəm ki yeni kitab böyük yazı stolunun üzərindədir. Və bu halda yenə də biz baxacağıq ki əl-məktəbu sözü müəyyənlikdədir. Ona görə də əl artiklı əlavə olunmalıdır. Və həmçində baxsaq görərik ki əl-məktəbu sözü cər halındadır, yəni yəli haldadır, kəsrədir və ona görə də əl-kəbiri olacaq və həmçində məktəbu kişi cinsindədir, müzəkkərdir, bu da müzəkkər olacaq. Və təkdədir, bu da təkdə olacaq. Və bunu qeyd edim ki, biz bu kəmiyyət mövzusun ərəb dilində qrammatik kəmiyyət hələ keçmədiyimizə görə, yəni bu mövzu biz hələ keçməmişik. Buna görə də bu kəmiyyətdə uzlaşmaya aid ancaq təkdə uzlaşma ilə kifayətlənəcəyi. İnşallah gələcək dərslərimizdə biz ismin ikili halı və həmçində cəmi keçdikdən sonra bunu biz aydın şəkildə görəcəyik. İndi isə qadın cinsində uzlaşmaya fikir verək. Məsələn, tutaq ki, mən yazıram ki Əs-səyyəratu lil-müdiri. Əs-səyyəratu lil-müdiri. Maşın müdüründür. Və mən tutaq ki, bu maşına yenə də cədidun sifətini vermək istəsəm, bu halda mən yenə baxacam ki, əs-səyyəratu əl artiklı qəbul edib, buna görə də əl artiklı qəbul edəcək. Əs-səyyəratu müənnəs, yəni qadın cinsində olduğuna görə cədidun sözünü mən təməlbuta əlavə etməklə müənnəsə çevirəcəm. Olacaq həmçində dammadır və bu da damma olacaq. Nəticədə olacaq əs-səyyəratul cədidətu əs-səyyəratul cədidətu lil-müdiri müdüründür. Yeni maşın tərcüməsi yeni maşın müdürindir. Yeni maşın müdirindir. Və həmçinin qeyri-müəyyənlikdə, yəni sifətin uzlaşan birinci tərəfi ümumi isim olan, ikinci tərəfi sifət olan uzlaşan təyin söz birləşməsindən qeyri-müəyyənlikdə bir-birinə uzlaşmasına misal gətirək. Məsələn, mən deyirəm ki, Həmidun Talibun Həmid tələbədir. Və mən əgər talibun sözünə, yəni bu xəbərdir, Həmid tələbədir, talibun sözünə cədidun sifətini versəm, yəni demək istəsəm ki, Həmid yeni tələbədir. Bu halda mən deməli cədidun sözünü talibun sözünə bayaq qeyd etdiyimiz 4 şeydə uzlaşdıracağam. Həm cinsdə, həm halda, həm müəyyənlik qeyri-müəyyənlikdə, həm də kəmiyyətdə. Talibun ilk növbədə deməli baxırıq ki rafdadır, raf halındadır, yəni dammadır. Bu halda cədidun yenə raf olacaq və həmçində qeyri-müəyyənlikdədir, yəni əl artiklı yoxdur və bu da qeyri-müəyyənlikdə olacaq və həmçində kişi cinsindədir və olacaq həmidun, talibun, cədidun, həmid yeni tələbədir. Həmçinin qadın cinsində misal Əminətu talibətun. Və mən bunu yenə də cədidun sözünü deməli bura sifət kimi sifət kimi qoymaq istəsəm, bu halda mən yenə uzlaşdıracağam və yuxarıdan fərqli olaraq talibətun qadın cinsində müənnəs olduğuna görə cədidun yox cədidətun olacaq. Əminətu talibətun cədidətun. Və ərəb dilində deməli bu cür söz birləşməsi
bu deməli bir tərəfi sifət olan, birinci tərəfi ümumi isim, ikinci tərəfi isə sifətdən ibarət olan təyini söz birləşməsində deməli həmin bu sifətə ərəb dilində deyirlər na'tun, na'at adlanır. Yəni sifət. Və sifətlənən ismə isə, yəni sifət qəbul edən ismə isə men'utun deyilir. Men'utun. Na'tun, men'utun. Həmçinin bu növ, deməli, təyini söz birləşməsində sifət birdən çox da ola bilər. Yəni, bir ismin bir neçə sifəti ola bilər. Məsələn, mən yazıram ki, Əttalibu Əlcədidu Əttavilu Minəl yəbəni Məsələn Və burada biz gördüyümüz kimi Əttalibu mübtədadır Minəl yəbəni bu xəbərdir Və burada Əlcədidu və ət-tavilu hər ikisi ət-talibu sözünün sifətidir və tərcümə yeni hündürboy tələbə, yeni uzun tələbə Yaponiyadandır. Və burada biz gördüyümüz kimi, deməli, bir sifəti, bir ismin birdən çox sifəti də ola bilər. Və həmçinin də sifətlərin deməli, sayını çoxaltmaq da mümkündür. Məsələn, ət-talibul cədidul tavilul müctəhidu Minəl yəbəni, yeni hündürboy çalışqan tələbə Yaponiyadandır və s. Həmçinin bizim əvvəl keçdiyimiz izafə tərkibli və həmçinin də birinci tərəfi işarə əvəzliyi olan deməli, söz birləşməsinin də sifəti ola bilər. Lakin burada bir şey qeyd etmək lazımdır ki, izafə tərkibli söz birləşməsinin sifətində. Məsələn, mən yazıram ki, kitabu ət-talibi tələbənin kitabı. Və burada əgər mən əl-kitabu sözü, yəni sifət birinci tərəfə aid olarsa, bu halda o birinci tərəfin halına uyğun olacaq. Yəni kitabu talibil cədidu. Və burada kitabu sözü özü əl-artikl başlamasa da, amma o müəyyən ismə izafə olduğuna görə bu artıq müəyyənlikdə sayılır. Və buna görə də biz əl-artiklı əlavə etmişik. Və tərcüməsi, deməli, tələbənin yeni kitabı. Və əgər biz, deməli, tələbəyə sifət vermək istəsək, yəni demək istəsək ki, yeni tələbənin kitabı, bu halda biz əl-cədidu sözünü, sifətini ikinci tərəfə aid olan ikinci tərəfə aid olduğu tərəfə uzlaşdıracağıq və bu da ikinci tərəf kəsrə olduğuna görə bu olacaq kitabu talibin cədidi. Yəni bunun tərcüməsi yeni tələbənin kitabı. Və əgər biz hər iki tərəfə eyni zamanda sifət vermək istəsək, yəni demək istəsək ki, yeni tələbənin yeni kitabı, bu halda biz ilk növbədə ikinci tərəfə aid olan deməli, sifəti gətirəcəyik və sonra isə birinci tərəfə aid olan sifəti. Və olacaq, kitab-u talibil cədidil cədidu və tərcüməsi və bu da bu tərəfə aid olacaq. Və olacaq, deməli, tərcüməsi yeni tələbənin yeni kitabı və burada biz görsək ki, uzlaşdırdıq və bu uzlaşmadan biləcək ki, biz hansı sifət hansına aiddir və olacaq yeni tələbənin yeni kitabı. Həmçinin bədəlin də sifəti ola bilər, yəni birinci tərəfi işarə əvəzi, digər tərəfi isə ümumi isim olan söz birləşməsinin sifəti ola bilər. Məsələn, mən deyirəm ki, həzət talibul əl-cədidu Həzət talibul cədidu minəl yəbəni Bu yeni tələbə Yaponiyadandır. Və burada həzə oldu bizdə mübtəda. Ət-talibu oldu bədəl. Əl-cədidu oldu nəət, yəni sifət. Bu, deməli, sifət oldu.
Naat. Min al-Yaban isə bizdə xəbər oldu. 9-cu dərsdə deməli qrammatik dərsdə olan qrammatik mövzulardan biri də el-ismul mausulu. Yəni nisbi əvəzliklərdir. İndi biz öyrənəcəyik ki, nisbi əvəzliklər nədir? Və bu bizim Azərbaycan dilində necə tərcümə olunur? Və ərəb dilində bunu ilk növbədə qeyd etmək istəyirəm ki, bizim əvvəl keçdiyimiz şəxs, işarə, sual əvəzlikləri ilə bərabər əl-ismul mosul, yəni şəxs əvəzliklərinə bizdə ad-damair deyilirdi, ismul istifhəm, sual əvəzlikləri, ismul işara, işarə əvəzlikləri və həmçində əl-ismul mosul deyilən nisbi əvəzliklər var. Və ilk növbədə yəni öyrənək görək, əl-mosul sözü nədir və niyə görə bu əvəzliklər əl-ismul mosul adlanır. İlk növbədə əl-mosul sözünün mənası hərfən ərəb dilində birləşən əvəzliklər deyilir. Yəni, mosul sözünün mənası birləşəndir. Əl-ism də yəni, isim, əvəzlik. Niyə görə bu əvəzliklər belə adlanır? Niyə görə bunlar mosul adlanır? Və ilk növbədə bunu qeyd edim ki, işarə əvəzliklərində olduğu kimi, yəni isim mosullar da, yəni nisbi əvəzliklər də aid olduqları ismin təkdə, ikilikdə və ya cəmdə və həmçində müənnəs və müzəkkər və yaxud olmasından aslı olaraq bunlar da dəyişir. Necə ki, işarə əvəzlikləri tək üçün hərzə, tək müzəkkər üçün hərzə işlədirdik, müənnəs üçün hərzihi və həmçində uzaq üçün tilkə, zəlikə. Sadəcə burada nisbi əvəzliklərdə yaxın, uzaq deməli, söhbəti, məsələsi yoxdur. Burada yalnız deməli, ismi əvəzlikləri müənnəs, müzəkkər və həmçində tək, ikilik və cəm var. Və bu dərsimizdə biz iki nisbi əvəzlik, yəni ismul mosulu öyrənəcəyik. Bunlar deməli, müzəkkər, deməli, müzəkkər və mufrad üçün, yəni tək müzəkkər üçün işlənən, kişi cinsi üçün işlənən əlləzi ismul mosuludur və bu, deməli, dedik ki, tək müzəkkər, yəni kişi cinsi üçün işlənir. Yəni, həm aqil, həm də qeyri-aqil. Və sonra isə biz əlləti nisbi əvəzliyini öyrənəcəyik və bu da tək və müənnəs üçün, yəni qadın cinsi üçün işlənir. Və digər nisbi əvəzlikləri isə biz tədricən dərslərimizdə öyrənəcəyik. Deməli, nə üçün bu əvəzliklərə mosul deyilir? Yəni, bitişən, birləşən əvəzlik deyilir. Ona görə bu əvəzliklərə birləşən əvəzlik deyilir ki, bu əvəzliklər digər əvəzliklərdən fərqli olaraq, yəni işarə, sual fərqli olaraq, bunlar mütləq özlərindən sonra onlara, deməli, bir bitişik olan, birləşən cümlə ilə işlənirlər. Yəni, bu əvəzliklərdən sonra mütləq bir cümlə gəlməlidir. Və bu cümlə həm nəqli cümlə, yəni adi nəqli cümlə ola bilər və həmçinin də şifu cümlə ola bilər. Yəni şifu cümlə dedikdə harfu cər və isim və ya zərf və isimdən ibarət olan cümlə ola bilər. Cümlə gəlməlidir və bu cümlə dedik kimi adi nəqli cümlə də ola bilər, nəqli cümlə və həmçinin də şifu cümlə də ola bilər. Şifu cümlə də məsələn tutaq ki, məsələn, nəqli cümləyə misal, əlləzi xaraca minəl fasli. Əlləti aləl məktəbi, məsələn. Və bu da şifu cümlədir. Və bunların tərcüməsi, mənası, tərcüməsi bizim Azərbaycan dilində hərfi tərcümə etsək, hansı ki, kimi tərcümə olunurlar. Deməli, bunların mənası hansı ki, hər ikisi eyni mənanı verir. Yəni, cəmdə olanlar isə hansılar ki, mənaları hansı ki. Və hərfi tərcümə etsək, hansı ki sinifdən çıxdı və
və ya hansı ki stolun üzərindədir. Yəni bu hərfi tərcüməsidir. İndi bax bu nisbi əvəzliklərin ərəb dilində daha da yaxşı başa düşmək üçün biz gəlin bunları bir cümlə tərkibində işlədək. Məsələn, tutaq ki, mən belə bir cümlə yazıram. Ət-talibu ləzi xaraca minəl fasli Müctəhidun Ət-talibu ləzi xaraca minəl fasli müctəhidun. Və bu cümlədə biz deməli fikir versək, ət-talibu burada mübtədadır. Mübtədadır. Və müctəhidun isə xəbərdir. Xəbərdir. Və əlləzi, deməli, ismul mövsuldur. Yəni, nisbi əvəzlikdir. Və burada bu, deməli, sifət kimi işlənib. Yəni, bunu inşallah birazdan izah edəcəm. Əsas odur ki, bu ismul mövsuldur. Və bundan sonra gələn cümlə isə, həmən bu nəqli cümlə, bu, deməli, bayaq qeyd etdiyim, yəni ismul mövsulun işləndiyi cümlədir. Yəni, ismul mövsulu açıqlayan cümlədir. Və bu ismul mövsuldan, yəni nisbi əvəzlikdən sonra gəlib və nisbi əvəzliyi açıqlayan cümləyə ərəbcə deyirlər, silətul mövsul. Yəni, ismul mövsulə bitişik cümlə belə adlanır. İndi gəlin biz bu cümləni Azərbaycan dilində tərcümə edək. Yəni, tərcüməni hərfi edəcəm və bu hərfi tərcümə Azərbaycan dilində, deməli, normal cümlə olmasa da izah etmək üçün birinci növbədə biz bunu hərfi tərcümə edək. Tərcüməsi belə olacaq. Tələbə hansı ki sinifdən çıxdı tələbə hansı ki sinifdən çıxdı çalışqandır. Mən bir daha qeyd edirəm, bu cümlə Azərbaycan dilində normal cümlə deyil. Yəni, bir kobud cümlədir. Amma izah eləmək üçün mən bunu yazmışam. Və bunu burada biz görürük ki, tələbə, bax bizim bu, deməli biz bunu qırmızı yazsa daha yaxşı olar. Tələbə mübtədadır. Çalışqandır bizdə xəbərdir. Və bunu da qırmızı ilə yazaq. Çalışqandır. Hansı ki burada, deməli bu ismul mövsulu əvəz edir. Sinifdən çıxdı isə silatul mövsulu əvəz edir. Yəni, ismul mövsuldan sonra gəlir və ismul mövsulu açıqlayan cümlə. İndi isə Azərbaycan dilində bu cümlə necə tərcümə olunur? Birinci, bunu qeyd eləməliyəm ki, nisbi əvəzlik mövzusu Azərbaycan dili qrammatikasında deməli yoxdur bu mövzu. Belə bir əvəzlik yoxdur. Və bu nisbi əvəzliklər əsasən rus dilində, ingilis dilində və alman dilində var və digər dillərdə var və ona görə də biz bu cümləni Azərbaycan dilində tərcümə edəndə bu cür tərcümə etməyəcəyik. Və necə tərcümə edəcəyik? Əgər onda biz belə tərcümə edəcəyik. Əgər nisbi əvəzlikdən sonra fiil gələrsə, o halda biz nisbi əvəzliyi an-ən, yəni indiki zaman fiili sifəti şəkilçisi kimi tərcümə edəcəyik. Və bu cümlənin düzgün tərcüməsi belə olacaq. Sinifdən çıxan tələbə çalışqandır. Sinifdən çıxan tələbə çalışqandır. Və gördüyümüz kimi biz
bu deməli nisbi əvəzlikləri olduğu kimi hərfi tərcümə etmədik. Çünki hərfi tərcümə Azərbaycan dilində olunmur bunlar. Niyə görə? Çünki deməli Azərbaycan dilində bu cür əvəzliklər yoxdur və biz bunu əgər nisbi əvəzlikdən sonra feili cümlə gələrsə, feil gələrsə, bu halda bu an, ən deməli şəkilçisi kimi tərcümə olunur və sinifdən çıxan tələbə çalışqandır. Əgər nisbi əvəzlikdən sonra, nisbi əvəzlikdən sonra deməli şifri cümlə gələrsə, bu halda bu daşı-dəşi kimi tərcümə olunur. Məsələn, başqa bir cümlə yazın. Bunlar pozuram. Başqa bir cümlə yazın. Tutaq ki, belə bir cümlə yazıram. Əl-kitəbul-ləzi Əl-kitəbul-ləzi aləl-məktəbi cədidun. Və bunu biz hərfi tərcümə etsək, kitab hansı ki stolun üzərindədir, yenidir. Amma düzgün tərcümə isə, bayaq dediyim kimi, əgər nisbi əvəzlikdən sonra şifu cümlə gələrsə, şifu cümlə yəni hərfu cər və isim və ya zərf və isimdən ibarət olan şifu cümlə gələrsə, əllədi dakı-dəki kimi, şəkilçisi kimi deməli, tərcümə olunacaq və məna olacaq stolun üzərindəki kitab yenidir. Və biz gördüyümüz kimi burada nisbi əvəzlik deməli daki-dəki kimi tərcümə olundu. Və bunu da biz deməli ərəb dilində nisbi əvəzliyin nə olduğunu bildik. Və nisbi əvəzlik və ondan sonra gələn bu cümlə deməli, bir isim kimi, yəni adi isimlər kimi, yəni çünki bu isim olduğuna görə digər isimlərin bütün xüsusiyyətlərini yəni özündə daşıyır. Nə mənada? Yəni cümlədə həm mübtəda kimi gələ bilər, həm xəbər kimi, həm izafə tərkibində gələ bilər və həmçində bundan əvvəl deməli, hərfu cər də gələ bilər. Yəni məsələn, və sadəcə burada bir şey qeyd eləmək, biz nəzərə almalıyıq ki, deməli, bu nisbi əvəzliklər hallanmadığına görə hallanmır, yəni işarə əvəzlikləri kimi və ona görə də bunlarda hal əlamətləri, yəni bilib görsənməyəcək. Məsələn, tutaq ki, nisbi əvəzliyin müftəda rolunda çıxış etməsinə fikir verək. Məsələn, deyirəm ki, əlləzi xaraca minəl fasli mudərrisun. Burada əllədi müftədar rolunda çıxış etdi. Və tərcüməsi belə olacaq. Və biz görə bundan sonra feil gəldiyinə görə an, ən kimi tərcümə edəcəyik. Sinifdən çıxan müəllimdir. Burada müftəda kimi çıxış elədi. Və həmçinin də xəbər kimi də çıxış elə bilər. Məsələn, deyirəm ki, Həzəl-ləzi xaraca minəl fasli. Xaraca minəl fasli. Və mənası sinifdən çıxan budur. Və yaxud bu sinifdən çıxandır. Burada əl-ləzi xəbər kimi çıxış etdi və xaraca minəl fasli isə sılatul mosuldur. Burada isə xəbər budur. Xəbər. Və həmçinin izafə tərkibində ola bilər. Məsələn, deyirəm ki, kitəbul-ləzi xaraca minəl fasli cədidun.
Burada kitabu mübtəda və eyni zamanda mübtəda və eyni zamanda izafədir, mudafdır və bu mudafın ilikdir. Yəni sinifdən çıxanın kitabı yenidir, cədidun isə xəbərdir. Və yenə də xaracə minən fasli silətul mohsul kimi deməli hallanır. Və əlləzi də burada mudafın ilikdir. Və həmçində hərfucərlə də gələ bilər. Məsələn, deyirəm ki, Əl-kitabu lilləzi xaracə minəl fasli. Yəni, kitab mübtədadır. Mübtəda. Lilləzi isə burada xəbərdir. Yəni, kitab sinifdən çıxanındır. Və burada gördüyümüz kimi, yenə də xaracə minəl fasli, silətul, mansul kimi hallanır. Bizim bu 9-cu dərsimizdə isə, deməli, əlləzi nisbi əvəzliyi sifət kimi işlənmişdir. Və bayaq qeyd etdiyim kimi, yəni nisbi əvəzliyi həm mübtəda, həm xəbər və həmçində deməli uzlaşan təyini söz birləşmənin ikinci tərəfi kimi deməli çıxış edə bilər. Yəni sifət rolunda, yəni indiki zaman feili sifəti kimi və yaxud başqa digər sifət kimi tərcümə oluna bilər. Və bizim bu 9-cu dərsdə də bu mövzunun verilməsi məhz səbəb budur. Ki, burada bu nisbi əvəzliklər sifət rolunda verilir. Məsələn, tutaq ki, deyirəm ki, Ət-talibu t-tavilu l-ləzi xaraca minəl-fasli minəl-yəbəni, məsələn. Burada biz fikir versək, ət-talibu mübtədadır. Minəl-yəbəni xəbərdir. Yəni, əsas burada biz xəbər vermək istəyirik ki, tələbə Yaponiyadandır. İndi isə biz bu tələbəyə sifət veririk, təyin edirik. Hansı tələbə? Ət-davilu, bu birinci sifətdir. Ət-davilu. İkinci sifət. Əlləzi, hansı ki, bu ikinci sifət gedir burada. Xaracə minən fasli əl-ənə isə, bayaq qeyd etdiyimiz kimi, bu silətul mövsul. Yəni, nisbi əvəzliyi izah edən, açıqlayan cümlə. Və bu isə, minəliyəbən isə xəbərdir. Və bu cümlənin tərcüməsi olacaq, sinifdən çıxan hündürboy tələbə və bu sifət olduğuna görə biz tərcüməni buradan başladıq və burada da əlləzidən sonra feil gəldiyinə görə ən kimi tərcümə elədik biz bunu. Sinifdən çıxan hündür tələbə Yaponiyadandır. Və xəbər şəkilçisini biz, deməli, minəliyəbəni sözünə qoşduq. Bu dərsimizdə öyrənəcəyimiz qramatik mövzulardan biri də sonu ənu ilə bitən sifətlərin tənvinsiz olması, yəni tənvin qəbul etməməsidir. Bundan əvvəlki dərslərimizdə biz bildik ki, ərəb dilində mühüm qrup isimlər tənvin qəbul etmir və tənvinsiz işlənirlər. Yəni, sonluqları un yox, U işlənir, adlı xaldır, rafda. Və bugün biz ki bildik ki, bu qrup isimlərdən biri də, deməli, müənnəs adlar, yəni qadın cinsində olan adlardır. Məsələn, Fatimətu, Məryəmu, Əminətu və s. Və bugün biz daha bir qrup sözləri öyrənəcəyik və bunlar da sifətlərdir və biz biləcəyik ki, deməli, bu dərsimizdə ənu ilə bitən sifətlər, deməli, tənvin qəbul etmir. Bu sifətlərdən bəzilərini, məsələn, yazaq, məsələn, kəslənu,
tənbəl və gördüyümüz kimi ənu ilə bitdiyinə görə tənvisi işlənib. Həmçinin qadbənu qəzəbli, hisli, sonra cəvənu aç, sonra məsələn atşənu susuz, atşənu susuz, sonra məl'ənu, məl'ənu dolu və s. Və bu cür isimlər deməli tənvin qəbul etmirlər və tənvinsiz işlənirlər. Digər sifətlər isə deməli tənvin qəbul edir. Məsələn cəmilətun, kəbiratun və s. cədidun. Bununla da bizim 9-cu dərsimizin qrammatik qaydaları sona yetdi. İndi isə 9-cu dərsin mətn və tapşırıqlarına baxaq.